Selamlıyorum. Karantin şəraitində yaşayan Rusiyanın paytaxtı Moskvadan. Eldar müəllim, siz bu transformasiyanı necə izah edərdiniz? Yəni aylarca davam edən bu müqavimətdən sonra nə dəyişdi? Nəyə görə dəyişməyə ehtiyac yarandı? Əvvəlcə ondan başlayar ki, Seviz xanım, Rusiya əslində bu koronavirus belası başladığında məncə doğru addımlar atmağa başladı. Baxın, yanvar ayının 20-sində hələ dünya səhiyyə təşkilatı tərəfindən koronavirus pandemiyası elan olunmamışdı, bilirsiniz. Yanvar ayının 20-sində Rusiya hökumətinin qərarı ilə Rusiya tibbi aparatlar, tibbi cihazlar istehsal edən təşkilatlara koronavirusu təsbit edən ekspres testlərin sifarişi verildi. Amma eyni zamanda da deyildi ki, bu testlərin hazırlanması müəyyən bir zaman alacaq, yəni 1-2 ay sürəcək. Yeri gəlmişdən deyim ki, 4 gün bundan əvvəl Rusiyanın istehsal elədiyi ekspres testlər tətbiq olunmağa başladı. Sadəcə 4 gün əvvəl. Təsəvvür eləyin, ekspres testlərə qədər Rusiyada yalnız 3 mərkəzdə, Moskva, Sankt-Peterburg və Novosibirskdə koronavirus infeksiyasını təsbit edən laboratoriyalar mövcuddur. Və bu laboratoriyalarda da alınmış analizlərin təsdiqi təxminən 2-5 gün arası sürürdü. Və mənə belə gəlir ki, onunla əlaqədar olaraq bugün Rusiyada başqa, məsəl üçün Amerika və Avropa ölkələri ilə müqayisə elədiyimizdə koronavirus infeksiyasına yoluxmuş xəstələrin sayı azdır. Amma baxın, 4 gün bundan əvvəl ekspres testlər tətbiq olunmağa başladıqdan sonra koronavirus infeksiyasına yoluxmuş xəstələrin sayı durmadan artır. Baxın, sizə çox basit bir misal verəcəm. Deməli, 7 apreldə koronavirus infeksiyasına məruz qalmış xəstələrin sayı 7497. Bir gün sonra 8 apreldə 8672, 9 apreldə 10131 və bu gün 10 apreldə 11917. Və bu 11917 xəstənin 6700-ü sadəcə Moskva şəhərindədir. Sual oluna bilər təbii ki, niyə görə koronavirus infeksiyasına yoluxmuş xəstələrin yarından çoxu sadəcə Moskva şəhərindədir? Mənə belə gəlir ki, Rusiya gözlənmədiyi cəbhədən zərbə aldı. Xəstəlik Çində meydana gəldiyində Rusiya çox ciddi addım atdı. 30 yanvar etibarilə Rusiya bütün sərhədlərini, Çinlə olan bütün sərhədlərini bağladı. Çinlə olan təyyarə və qatar səfərlərini durdurdu. Rusiyanın Çinlə ümumi 4209 kilometrlik bir sərhəddi var. Çox ciddi bir sərhəd, çox böyük bir sərhəd. Və əlavə olaraq 20 fevral etibarı ilə Çin vətəndaşlarının Rusiyaya girişi qadağan olundu. Rusiya xəstəliyi Çin tərəfdən gözləyirdi. Amma Rusiya, təkrar edirəm, görünmədiyi və daha doğrusu düşünmədiyi cəbhədən aldı zərbəni, Avropadan, daha çox İtaliyadan. Avropaya səyahət edənlərin təbii ki, sayı bütün Rusiya üzrə götürdüyümüzdə, təbii ki, bunların çox böyük hissəsi Moskvanın payına düşür. Və Rusların çox sevdiyi Avropa ölkələrindən biri də İtaliyadır. İtaliyaya səfər edib döndükdən sonra təbii ki, Moskvanın, Rusiyanın mərkəzində, Moskvada
yoluxmuş xəstələr bu xəstəliyi yaymağa başladılar. Mənə belə gəlir ki, bu xəstəliyin yayılmasında ən böyük rol Moskva metrosu oynadı. Bilirsiniz, Moskva metrosu dünyanın ən böyük və sərnişin daşıma həcminə görə dünyanın ən böyük metrolarından biridir. Özəlliklə, xüsusən sabahları işə getmək, axşamları işdən gəldiyi, yəni gələn zaman metroda demək olar ki, insanlar burun-buruna, ağız-ağıza bir-biriylə qarşı-qarşıya dururlar. Və mən inanıram ki, Moskvada sürətli şəkildə koronavirus infeksiyasının yayılmasına səbəb olan hadisələrdən biri metronun zamanında bağlanmaması, kapatılmaması. Və ən azından metronu deyək ki, kapatmadılar, çünki həqiqətən Moskva böyükdü, əhalisi böyükdü, işə gedirlər, işdən gəlirlər. Amma bunlara ən azından girişdə maska paylanıla bilərdi. Və bunu da eləyə bilmədilər. Çünki maska da yetişmirdi. Yetişdirə bilmədilər. Və nəticədə təbii, çox ciddi problemlə bugün Rusiya üz-üzədir. Bilirsiniz, 11 mart tarixində Dünya Səhiyyə Təşkilatı pandemiya elan edir. Hətta Dünya Səhiyyə Təşkilatı koronavirus pandemiyası elan edildikdən sonra belə Rusiya Avropa ilə olan deməli münasibətlərində, daha doğrusu gediş-gəlişlərində ciddi bir addım atmadı. Sadəcə olaraq Moskvada 11 mart etibarilə Moskva hökumətinin qərarı ilə deməli iştirakçıları 5000-dən artıq olan tədbirlər ləğv olundu. Və əslində ayın martın 11-də də 12-sində də Rospotrebnadzorun vermiş olduğu məlumatlarda koronavirus infeksiyasına yoluxmuş xəstələr haqqında hər hansı bir məlumat yox idi. İlk məlumat 13 martdan etibarən yayılmağa başladı. O zaman da deməli 18 nəfər idi. Onun deməli yarıdan çoxsu yenə Moskva vilayəti, Peterburq, bir nəfər də Perm vilayətində. Ümumiyyətlə mənim üçün ən böyük burada məsələ bilirsiniz nədən ibarətdir. Mən bir axı sizə qeyd elədim. Rusiyanın Çinlə çox böyük sərhəddi var. Və bu sərhəd boyu şəhərlərdə Rusiya vətəndaşları vizasız sərhəd yanı şəhərlərlə alış-veriş edirlər, gedirlər, gəlirlər. Çox qəribədir. O bölgədən bugünə qədər hər hansı bir koronavirus infeksiyasına yoluxmuş xəstələrə aid hər hansı bir məlumat yoxdur. Mən inanmıram ki, orada xəstəlik yayılmayıb. Mən inanıram ki, var orada da xəstəlik. Sadəcə ekspres testlər olmadığı üçün biz, daha doğrusu Rusiyanın əlindəki Rospotrebnadzor deyək və yaxud Rusiyanın rəsmi quruluşlarının əlindəki informasiyalar sadəcə və sadəcə rəsmi testdən keçmiş deməli xəstələrə aiddir. Mən qeyd elədim, sadəcə 4 gün əvvəl Rusiya özlərindən istehsal elədiyi ekspres testləri tətbiq eləməyə başladı. Yer gəlmişəm, buna ekspres test deyir, amma onlar da 40 dəqiqə ərzində koronavirus infeksiyasının insanın vücudunda olub olmadığını görsədir. Əslində, Avropada, bildiyim qədərlə Amerikada da bu çox sürətli bir şəkildə təsbit olunur. Haradasa 2 dəqiqə ərzində. Bununla əlaqədar olaraq bilirsiniz, martın haradasa ayın 25-inə qədər Rusiya ciddi bir addım atmırdı. Martın 25-ində ilk dəfə Rusiya prezidenti Putin Rusiya vətəndaşlarına səsləndi və
25'inde sabahtan itibaren bütün haber acentlikleri bugün günortadan sonra prezident demeli Rusya vatandaşlarına hitap edecek ve Rusya vatandaşları karşısında çıkış edecek diye anonslar edildi. Ve o zaman herkes tabii ki başa düştü ki koronavirüs infeksiyasından alakadar olarak Rusya'da vaziyet gerginleşir. Mənə belə gəlir ki, 25 martda Putin çıxış elədiyində də hadisənin o qədər böyük bir miqyas aldığını bunlar dərk eləmirdilər. Çünki ilk öncə bir həftə deməli tətil elan olundu. Yəni evdə qal. Ayın 27 martdan 5 aprelə qədər. Sonraki vaxtlar vəziyyət gərginləşir və hər keçən gün ciddi bir şəkildə koronavirus infeksiyasına yoluxmuş xəstələrin sayı artır. Və ondan sonra ayın 30-una qədər işin dayandırılması və evdə qal kampaniyasına devam etmə qərarı alındı. Bu ara təbii ki, vətəndaşlar və kiçik və orta biznes sahibləri ilə əlaqədar olaraq onlara dövlət dəstəyi paketi açıqlandı. İlk öncə deməli ayın 25-də prezident çıxış elədiyində analıq sərmayəsi hüququna malik olan bütün ailələrə əlavə olaraq 3 yaşına qədər olan hər bir uşaq üçün ayda 5000 manat ödənməsi öngörüldü. Bununla bərabər aylıq gəlirləri 30%-dan çox düşmüş vətəndaşlar və bu vətəndaşların əgər deməli kredit borçları varsa, borçlar 6 ay zərfində 6 ay zərfində dondurulur. Ondan sonra kiçik və orta biznes şirkətlərinə 6 ay ərzində əlavə dəyər vergisi istisna olmaqla bütün vergilər ertələnir. Eyni zamanda mikro müəssisələr də tətbiq olundu təbii ki bu paket. Və o mikro müəssisələr sadəcə bu vergilərdən 6 ay ərzində azad olmadı. Eyni zamanda sosial sığorta fondlarına olan ödəmələr də 6 ay ərzində askıya alındı, ertələndi. Biz kiçik müəssisə deyirik, orta müəssisə, amma Rusiya qanunvericiliyinə görə kiçik müəssisə 16-100 nəfər çalışanı olan və illik 800 milyon. Bu hardasa bugünkü kursla 10 milyon doların üstünde olan bir rəqəmdir. Yani 800 milyon rubl illik dövriyyəsi olan müəssisələr, kiçik müəssisələr adlandırılır. 16 nəfərdən 100 nəfərə qədər kiçisi olan. Ama illik dövriyyəsi 2 milyard, yani 30 milyon dolar deyək. Ve illik dövriyyəsi 30 milyon dolar olan ve 100 nəfərdən 250 nəfərə qədər çalışanı işçisi olan müəssisələr orta müəssisələr kateqoriyasına aid olur. 16 nəfərdən az çalışanı olduğunda mikro müəssisələr olur bunlar. Tabii ki bunlar için ciddi destek paketi açıkladı Rusya. Ama Sevinç Hanım, Rusiyanın açıkladığı bu destek paketini, eğer biz yani Rusiyanın miqyasından, Rusya miqyasından hareket ettiğimizde görürük ki, aslında bu rəqəm elə böyük bir rəqəmdir. Toplam olarak hükümetin, Mishustin'in rezerv halında blok elədiyi rəqəm 1,4 trilyon rubl. Yani bu hardasa 18,6 milyard dolar seviyesinde bir vəsaitdir. Əslində bu Rusiyanın 2020-ci il dövlət büdcəsinin yarısı qədərdir. Ama Rusiyanın ümumdaxili məhsulunun sadəcə 1%-ni təşkil edir.
Ama Avrupa ülkelerine baktığımızda, mesela için Büyük Britanya iktisadiyat ve vatandaşları için ayırdığı paketin toplam miktarı Büyük Britanya'nın demeli illik ümumi dahili mahsulun 14 faizini təşkil edir. Bu rəqəm Almanya'da 19 faiz seviyesindedir. İspanya'da 15 faiz seviyesindedir. Amerika'da 10,5 faiz seviyesindedir. İndi bunlar böyük dövlətlərdir, iqtisadiyyatı güclü olan dövlətlərdir. Biz bilirik ki, Rusiyanın iqtisadiyyatı təbii nə Amerika, nə Almanya, nə İngiltərə iqtisadiyyatı ilə müqayisə oluna bilməz. Amma gəlin keçmiş SSR-nin Baltik yanı, yəni Pribaltika, Baltik yanı kiçik respublikalarına nəzər salaq. Məsələn, əhalisi 1 milyon 300 min olan Estonya vətəndaşına və öz iqtisadiyyatına ayırdığı dəstək paketinin həcmi 6,5%. Yəni, ümum daxil məhsulun 6,5%. Litva 10,1%. Latviya 7%. Yeri gelmişken Azerbaycan'ın da vəziyyəti çok ciddi şekilde pisti. Mesela için Azerbaycan'ın ayırdığı destek paketi Azerbaycan'ın illik ümum daxil məhsulunun hardasa 1% seviyesindedir. O da çok büyük problem yaradır tabii ki. Vəziyyət həqiqətən Rusiyada getdikcə çətinləşir və mən efirə çıxmadan əvvəl aldığım ən son informasiyanı sizə deyim. Deməli, bazar ertəsindən etibarən bir həftə ərzində Moskva hökumətinin aldığı qərara görə deməli, Propsk rejimi tətbiq olunacaq Moskvada. Moskvaya girişlər məhdudlaşdırılacaq və eyni zamanda Moskvadan çıxışlar da məhdudlaşdırılır. Yəni bu hadisələrin ciddi bir şəkildə çox müxtəlif istiqamətdə cərəyan elədiyini göstərir. Və bilirsiniz, Rusiya çox böyük coğrafiyadır. Biz bu rəqəmləri ifadə edirik, amma bu rəqəmlər Sevinç xanım, unutmamalıyıq ki, böyük şəhərləri, xüsusilə Moskva, Moskva vilayəti, Sankt-Peterburq və Leningrad vilayətini demək olar ki, böyük əksəriyyəti əhatə edir. Amma Rusiyanın, təsəvvür edin, Sibir, uzaq şərq bölgəsində nələr baş verdiyindən hələ xəbərimiz yoxdur. Testler hələ çatmayıb. Bəli. Siz danışdınız ki, mən bu Rus məsələ açığı yazıma düşür ki, Grom ne grянет, mužik ne perekrestится. O gəlib sən başının üstünü qılınc kimi kəsməyincə iş görməyəcəksən. Herhalde siz deyəndə ki, o 5000 nəfərin olduğu tədbirlər qadağan ediləndə sivil dünyada artıq 500 idi. Bunlar 500 deyəndə orada artıq 110 nəfər idi və s. və ilaxır. Əslində bu təkcə Rusiya deyil. Məsələn, Belarusda ümumiyyətlə prezident Lukaşenko ələ salırdı, doluyurdu ki, deyirdi. Jurnalist ona sual verir ki, buz üstü hokey yarışmasıdır. Deyir ona jurnalist ki, siz bu qədərdən bura yığmışsınız. Bütün dünya bar-bar bağırır ki, COVID-19 və s. Deyir ki ona, siz deyir, görürsünüz buradaki virüslər uçur. Bu soyuqda bir virüs oldu. Deyirsiniz, görmüşsünüz ki virüsün için. Ben de görmüyorum. Demeli yoktu. Ama o da görmeye artık başladı. Yine de Tabii ki, tabii ki. artık belə bir. Ama ben başka bir şeyden soruşmak istiyorum. Yani faktiki Buyurun. olarak Rusya ile Azerbaycan demek ki onlar ki aynı vaxta bu ifrat rejimi tətbiq etməyə başladılar ki, mobillə zəng et, SMS göndər, evdən küçəyə çıxmazdan əvvəl. Çünki biz digər episentr mərkəzlərdə, məsələn, mənim olduğum ABŞ-da belə bir şey yoxdur. Evet.
Yəni təbliğat aparılır, çoxdan aparılır, adamlar çoxdan riayət edirlər və s. Buna münasibətiniz, yəni bu sizcə doğrudan da hazırki vəziyyətin diktə etdiyi bir sərt rejimdir, yoxsa ki, məsəl üçün Rusiya müxalifətindən bəziləri bunu ümumiyyətlə kibir qulaq adlandırırlar, bu gəldi epidemiyadan sonra da saxlamaq üçün ediləndir, yəni buna münasibətiniz. Bilirsiniz Sevinç Hanım, bu ümumiyyətlə vətəndaşların, insanların ümumi kültür səviyyəsinə bağlıdır. Baxın, Rusların ümumiyyətlə, Ruslar dedikdə mən Rusiyanın bütün əhalisini, bütün Rusiya vətəndaşlarını nəzərdə tuturam. Elə Tatarlar da, tutar ki, nə bilim, Başqırtlar da, başqa xalqlar da. Eyni şəkildə, həmən-həmən aşağı-yuxarı eyni kültürə sahibdirlər. Yəni, onlardan belə bir şuurluq, yəni bir Avropa ölkəsi, Avropa ölkəsini boş verin, heç Türkiyə qədər yoxdur. Məsəl üçün, mənim dostlarım var Türkiyədə, mən hər gün danışıram, onlarla da əlaqədəyəm. Düzdür, Türkiyədə də ciddi şəkildə, məsəl üçün, 31 ildə, yəni vilayətdə girişlər, çıxışlar qadağan olunub. 20 yaş, bir də 20 yaşa qədər, bir də 65 yaşın üstü küçəyə çıxma qadağanı var, yasağı var. Amma buna baxmayaraq, Türk vətəndaşları da yəni, başa düşürlər ki, bu ciddi bir məsələdir, ciddi bir problemdir. Məsələ insanın sağlığından gelir. Ruslarda bu dərəcədə şuurluq mən hiss eləmirəm. Məsəl üçün, təsəvvür eləyin, evdə qal kampaniyası gedir, 24 saat çalışan Vesti 24 bilirsiniz. O Vesti sözünü götürüblər, Sicim Doma 24. Hər kəs, jurnalistlər öz evlərindən efirə çıxırlar. Bütün bunlara baxmayaraq təsəvvür eləyin ki, məsələn, bir aydır, ayın 30-una qədər heç bir yer çalışmır. Restoranlar çalışmır, kafeler çalışmır, gece kulüpleri çalışmır. Bütün bunlara bakmayarak yolda avtomobil elinden hareket etmek mümkün değil. Yani bütün yollarda tıkaçlar var. Bu sadece merkezde değil, bütün yollarda. Ve mene bile gelir ki bu insanların davranışıyla alakadar olarak hükümetin mecburi olarak aldığı kararlardı. Ben bunu böyle başa düşüyorum. Yoxsulluğun baş alıb getməsidir. Çox bədnam proqnozlar verilir bizə beynəlxalq institutlar tərəfindən. Və bu baxımdan Rusiyanın üzərində həm sanksiyalar qalmaqdadır, sərt sanksiyalar, həm digər tərəfdən benzinin qiymətindən bağlı dünən OPEC-in görüşü olsa da, hər halda yenə də biz bir sıçrayış görmədik və görəcəyimiz də proqnoz edilmir. Bu baxımdan siz necə təsəvvür edirsiniz? Proqnozunuz nədir? Bu yoxsulluğun artacağı, o böhranın ən kəskin olacağı ölkələrlə namizəddirmi Rusiya? Təbii ki, təbii ki. Heç şübhəsiz. Bunu Rusiya rəhbərliyi də çox gözəl başa düşür. Və ona görə də mənə belə gəlir ki, Rusiya hökumətinin koronavirus infeksiyasına əlaqədar olaraq vətəndaşlara, kiçik və orta müəssisələrə dəstək paketi olaraq açıqladığı rəqəmin kiçik olması məhz bununla əlaqədardır. Hökumət irəlidə çox ciddi bir şəkildə dərin bir böhranla üz-üzə qalacağının fərqindədir. Düzdür, Rusiyanın beynəlxalq valyuta rezervləri 450 milyard dollar səviyyəsində, ondan əlavə Milli Rifah Fondu var bilirsiniz. Bu fondda 123 milyard dollar pul vardı. Onun bir hissəsini yeri gəlmişkən bugün Rusiya hökuməti
Rusya Merkez Bankından demeli Sberbank'ın 50% artı bir aksiyasını deme aldı hemen fondun hesabına. O da 2,14 trilyon rubl. Çok ciddi bir rakamdı tabii ki. Toplamda yani Rusya'nın Milli Rifah Fondu ve Beynəlxalq Valyuta Fondu ile alakadar yani valyuta kızıl fondu onların birlikte toplamı 550 milyar dolar seviyesindedir. Tabii ki Rusya Avropa ülkeleri için, mesela Almanya kimi, Fransa kimi, İspanya, Britanya kimi ciddi bir destek paketi ile çıkış edebilirdi. Ama Rusya önünü göremediği için ve çok güzel neft kıymetlerinin yakın gelecekte 50 ben 100 dolar falan demirəm. 50-60 dolar seviyesine kalkacağını görmədikləri üçün belə bir addım atmırlar. İnsanların artık bugünden itibaren real gelirleri her geçen gün düşür. Çok basit bir örnek vereyim size. Yani Mart'ın 12'sine kadar demeli dolar 62 rubl seviyesindeydi. Bir gün ərzində neftin kıymetinin düşmesiyle alakadar olarak birdenbire 75, 78, 85 rubla kadar kalktı bir dolar. Bu insanların real gelirlerinin tabii bir gün ərzində veya bir hafta ərzində 15% düşmesine delalet edir. Rusya'da çok büyük miqdarda harici bazarlara bağlıdır, ithala bağlıdır. İdxalda dolar ve evro ile tabii ki gerçekleşen bir sahədir. Ve bununla alakalı olarak ben tekrar edirəm. Rusya'da sadece kasıblaşma değil ve aynı zamanda Rusya'da yakın 1-2 ay ərzində çok büyük bir şekilde işsizler ordusunun meydana çıkacağı gözlenir. Bu Rusya için hiç de yaxşı bir prognoz değil. Bilirik ki Rusya'nın büdcə gelirlerinin çok büyük hissesi, hatta her dasa 72% neft ve gaz sayesinde elde edilir. Aslında bunun çok büyük hissesi nefte bağlıdır. Gaz neftle beraber gaz bilirsiniz neftin kıymetiyle bağlıdır ve hususi bir formula ile hesaplanır neft kıymeti esasında. Ve onun da kıymeti ciddi bir şekilde düşür tabii ki. Ve bu Rusya gelirlerinin 2020. ilde çok ciddi bir şekilde düşmesi ve Rusya'nın rezervlerinin harclanmasına getirip çıkaracak. Mənə belə gəlir ki, Rusya en azından bu krizisten yakın 2-3 ile çıkabilmeyecek. Çok ciddi bir krizisten yani böhranla yüz yüzedir. Bəli. Teşekkür ederim size Ben bu teşekkür tahlili ederim. için bizimle Rusya'nın iktisadiyat ve tarih ve şergiyat institutunun tarihçi profesörü Eldar Abbasovaydı. Minnettarım Eldar Məlim. Teşekkür ederim. Sağ olun. Sağ olasın. Biz ise bugüne bu kadar herhalde. Mənzərə dəyişir. Covid bizim xəritəmizi dəyişir, coğrafiyamızı dəyişir, siyasi mənzərəni dəyişir və dəyişməyə bilməz. Və ona görə də bugün biz daha iki ölkənin təcrübəsindən tanış olduq. Əlbəttə ki, haradan danışırıqsa bizim nəzərlərimiz Azərbaycandadır. Və bu söhbətlər etməyimizdən səbəblərdən biri də bundan ibarətdir ki, digər ölkələrin təcrübəsindən öyrənmək hələ gec deyildir. Və ümumdaxili məhsulun yalnız 1%-ni yardım üçün ayırmaq və onun üçün də bu qədər sərt şərtlər qoymaq, sərt rejim yaratmaq əlbəttə ki, vəziyyətdən çıxış yolu deyildir.
Heç də problemin az olduğunu iddia etmirik. Bu problemləri biz də bilirik. Lakin eyni zamanda bu problemli çətin şəraitdə dövlət öz vətəndaşının yanında olmalıdır. Bizim öyrəndiyimiz ibrət dərsi bundan ibarətdir. Bugünə bu qədər, ayrılmazdan əvvəl mi deyirəm ki, bəyənəcəksiniz və abunə olmayanlar abunə olacaqlar və sabah yenə də Osman Qızı TV sizinlə görüşə gələcək. Gecəniz xeyir qalsın.